Her vaktiniz hayır, hoş gördü sizi. Gördüğünüz gibi bağlı şeftalilerimiz de yetişiyor. Elbette biz bugün şeftali mürebbesi hazırlıyoruz. Lakin bunlardan yok. Dükkandan aldığımızda. Bunların hakkında ise başka videom var sizin için. İnşallah onu da koyarım, bakarsınız. Gelin başlayalım. Şeftalilerimizi evvelce kaşık kaşık yumak lazımdı. Yani ki onları istedir. Hardasa bir yarım saat koyun kalsın suda. Temizlemek daha asan olar ve üstündeki o tükleri size mani olmaz. Elinizi gıcıklandırmaz belə deyim. Sonra şeftalilerimizi götürürük ve kaşıyacak kabağını soyuruq. Elbette ki şeftalinin değmesine bakır. Eğer çok değilse nazice soyulacak. Yok, eğer biraz kaldıysa onu da bıçakla kesebilirsiniz. Daha sonra onları doğruyuruq ve 1 kiloya 900 gram olmak şartıyla veya 800 gram olmak şartıyla, bakın çok şirin istiyorsunuz yoksa ki biraz şirin az olsun. 1 kiloya 800 gram ya 1 kiloya 900 gram şekerimizi əlavə edirik, koyuruq kalsın. Hardasa 3-4 saatten sonra bakın bu cürə eriyecek şeker ve şeftali öz suyunu verecek. Daha sonra koyuruq pişirmeye. Gördüğünüz gibi artık şerbet kaynayır ve şeftaliler pişmeye başlıyor. Bu vaxtda elbette ki köpüğü əmələ gələcək. Köpüğü yavaş yavaş başlayırsınız yığmağa. Ne vaxt? Köpüğü başlayır yığmağa o vaxt ki köpüğü qabımızın qırağına yığılır. Yani tasımızın veya qazanımızın qırağına yığılır ve o qırağdan başlayırıq yığmağa. Ortadaki o köpüğüyle işiniz olmasın. O kaynaya kaynaya gelip çıkacak qırağa ve neticede bütün köpüğü yığırıq. Soyuyandan sonra şeftali mürəbbəmizin rəngini yuxarıda gördüyünüz kimi, burada gördüyünüz kimi alırsınız. Bu vəziyyətə gələndə altını söndürün ocağın, qoyun qalsın soyusun. Tamamilə soyuyandan sonra şeftalilərinizi bankalarınıza, bərnilərinizə yığın. Daha doğrusu mürəbbələrinizi və qoyun qalsın tamam soyusun. Burada belədir, şeftal mürəbbəsini isti-isti qapaq ilə bağlamırlar. Bilmirəm niyə. Valla bilmirəm niyə. Və nəticədə alınan mürəbbəmiz bu cür olacaq. Mənə sual verirsiniz. Necə eləyək ki, mürəbbəmiz xarlamasın? Əgər dediyim kimi 1 kiloya 800 gram şəkər qoysanız xarlamayacaq. Yox, əgər sizdə xarlayırsa, onda 1-2 dilim limon atıb qaynada bilərsiniz 5 dəqiqə. Nəticədə bu cürə bir mürəbbəmiz alınır. Görürsünüz, su şəffafdır, durudur və rəngi də çox gözəldir, kəhraba kimi. Onları bərnəyə yığırıq, qoyuruq qəşəcə qalır qışa. Qışda da nuş canlıqla yeyirik. İndi isə sizinlə xudahafizləşirəm. Sağ olun, sağlıqla qalın. Özünüzdən, balalarınızdan müğayət olun. Cibiniz dolu, süfrəniz bərəkətli olsun. Sağ olun, sizi yenə gözləyəcəm. Video xoşunuza gəldi. Paylaşın amirlər və rəylərinizi mənə yazın. Görüşərik, hələlik.